Azərbaycanda gəlin oturmaz. Gəlin ancaq axıran işləməlidir. Elə bil ərə yox, axran gedir ərəvinə. Bütün günü durmalıdır ayaq üstə, qaynana baldız yatana qədər iştiq kimi durmalıdır. Onlar yatandan sonra gedib başını atıb yatmalıdır. Səhər hamıdan qabaq oyanmalıdır. Xoruzlar banlamamış, evin bütün işlərini görməlidir. Eləcə də axşama kimi ayaq üstə durmalıdır. Vaxt tapıb bir uşaq eləməlidilər, o uşağa doğmalıdır, ona baxmalıdır. Bəli, qaynananın yanında Azərbaycanda uşağı qucağa götürmürlər. Olmaz. Ayıbdır. Hı, hmm, ayıbdır. Qaynananın yanında, ərin yanında elə oturursan, elə bir şəxsı şey tanımırsan. Elə bir gecə bir otağa girdiyin adam deyil. Evlənib bir stolda oturduğun adam deyil. O deyil. Qaynananın yanında elə oturursan, elə bir yad adamdır. Avtobusla minirsən, o qıraq durursan ha. Belə oturursan, 10 metr elə bir karantində ayırıblar sizi. Azərbaycanda vəziyyət budur hal-hazırda. Hı. Hmm, hmm, hmm. Ona gəldik gedinərə gedin, gedin xoşbaxt olun Allah sizə xoşbəxt bəras. Opur heyə qalmaydı. Necə qaynanasının yanında qucağı uşağı götürürük. Başa düşmədim. Qaynanasının yanında qardın donbaldıb gəcə bilər. Qaynananın yanında ərəc edə bilirsə, qaynananın yanında yeyə bilirsə, çağı uşaq götürmək olmur, ayıbdır və. Uşağını götürür də, qonşunun uşağını götürmür ki. Belə qərbə adət ənələrimiz var evvallah həqiqətən şəhrlə romantika yaşayırdı ərəgetəndən sonra sürünürüyə ərə getmirik. Qızların oturub uşaqlıqdan qurduğu gəlinlik xəyalı ərəcədənə qətərdi qızlar. Allah ha onda olsun. O gəlinliyə geyindin, 6 saat restoranda nə hoqqə verdin, verdin. Orda xoşbəxt oldun, oldun. Ondan sonra o xoşvaxtəylərin hamısı uçur gedir. Bir şərtləndən xoşbəxt ola bilərsən. Ya imkanın olarsa, pullu olarsan, varlı olarsan, oxumuş olarsan, zəvatlı olarsan, müəllim olarsan, bir işin sahibi olarsan, Ya da çəy yetimin yezirin fəhlənin qızını, yetimin biri, yezirin biri olarsan, onda sən heç bir xoşbəxtliyi gözləmə həqiqətən. Onu bil ki, sən xoşbəxt olmayacaqsan. Ya oturub bütün gününü dırdıra vırvıra, dırdıra vırvıra döyülməyə, söylməyə dözəcəksən, ya da qürurunu götürüb çıxıb dədəmin qarabasında əlində dibsiyə gələcəksən. Yuvarlının imkanının qızısansa, uşa sən yox, sən qaynana sənə yox, sən qaynaniya qaynanalıq eləyəcəksən. Yəni hal-hazırda vəziyyət budur. Əvvəllər oturub qızlar xəyal qururdular ki, bir pilli oğlan çıxaydı, məni alıdı, yaşada idi, gedərdim xoşbaxt oldum. Reallıq